Bakıda vətəndaş tikinti şirkətinin özbaşınalığına etiraz edir. Tikinti şirkəti yaşayış olduğu halda binanın bir hissəsini söküb. Buna isə qanun icazə vermir. Müsavat TV xəbər verir ki, bu cür tikinti özbaşınalıqları son illər Bakıda tez-tez baş verir. Belə hadisələrdən biri də Nizami rayonu Şirin Mirzəyev küçəsində qeydə alınır. Hazırda 2 mərtəbəli yaşayış binasında sakinlər yaşadığı halda Qarev City tikinti şirkəti tərəfindən söküntü işləri aparılır. Qeyd edilən ünvanda ev 46, mənzil 1-də yaşayan Məmmədağa Abdullayev 2-ci qrup əlildir. Narazı sakin deyir ki, tikinti həyata keçirən şirkət sonuncu sakinlə razılaşmadığı halda qanunsuz olaraq söküntüyə başlayıb. Binada yaşayış olduğu halda qonşu evlər sökülüb. Vətəndaşın narazılığını və şirkətin özbaşınalığını hüquqşünas vəkil Elməddin Məhərrəmov Müsavat TV-yə şərh edib. Vəkil deyir ki, belə olan halda vətəndaşın kompensasiyası ödənilməlidir və ya başqa bir yerə köçürülməlidir. Bundan sonra şirkət həmin ərazini dövlətdən icarəyə götürüb, dövlət reyestrindən qeydiyyata aldıqdan sonra söküntü və tikinti işlərinə başlaya bilər. Qanunvericilikdə həmin ərazidən tam köçürülmə aparılmadan, son sakin köçürülmədən söküntü aparılması mümkün deyil. Vəkil bildirir ki, bundan başqa bütün sakinlərin birgə pay hüququ var. Binanın bloku, həyəti sakinlərin ümumi payındadır. Buna görə də bir sakin orada yaşadığı halda, ümumi payda payı olduğu halda söküntü aparmaq qanunsuzdur. Söküntü işləri aparılan zaman təhlükəsizlik qaydalarına da əməl olunmayıb. Vəkil əlavə edir ki, Fövqəladə Hallar Nazirliyinə sorğu göndərilib. Nazirlikdən bildirilib ki, söküntü işləri dayandırılmalıdır. Çünki qaz və işıq xətlərinin üstü açıq qalıb, yaşayış olan bina qəzalı vəziyyətə salınıb. Vəkilin sözlərinə görə, qanunsuz söküntü ilə bağlı bütün rəsmi qurumlara müraciət olunub. Məsələ araşdırılması üçün adiyyatı üzrə Nizami rayon icra hakimiyyətinə göndərilib. Müdafiəçinin sözlərinə görə, şirkətdən rəsmi şəxsin tapılması, danışıq aparılması mümkün olmayıb. Stat, vətəndaş məhkəmə ilə hədələnir. Evinin söküləcəyi deyilir. Şirkət tikinti və söküntü işlərini pilot layihə adından həyata keçirdiyini deyir. Lakin pilot layihələr dayandırıldığı halda şirkət dövlətin adından istifadə edir. Mövzu ilə bağlı şirkətlə əlaqə saxlamağa çalışdıq. Lakin cəhdlərimiz baş tutmadı. İnternet resurslarında isə Qarev City ilə bağlı axtarış aparan zaman yalnız şirkətin qanunsuz ağac kəsiminə görə cərimələnməsi ilə bağlı məlumatlar tapmaq mümkündür.